Ermənistan bir dövlət olaraq mövcud idi, amma bu gün isə onların əlindən deməli o məsələlərdən biri, bu amillərdən biri çıxıb əllərindən və artıq orada o rıçaqları digər deməli iqtisadi rıçaqları ələ almaq üçün mübarizə başlayıb. O cümlədən bunun arxasında siyasi maraqlar var. Mübarizə başlayıb, amma bu siyasi maraqlarda sizin dediyiniz kimi Rusiya bu günləri artıq açıq formada, tək bu gün deyil, bir neçə vaxtda artıq Rusiya onlara qarşı, Ermənistana qarşı yəni bir neçə dəfə mesaj, siyasi mesaj göndərib ki, ağıllı olun, belə bir, belə deyək, lori dildə. Əslində də o deməkdir, yəni ki, ağıllı olun. Amma bunun arxasında Rusiya hansı addımları ata biləcək? O çox atmaq istədiyi addımlar daha doğrusu nələrdir? Çox addımlar ata biləcək və Ermənistana qarşı bu gün də ciddi təsir etmə mexanizmi onun əlindədir, Rusiyanın əlindədir. Və bu gün o hansı addımlar atacaq və onu atmaq istəyəcəkmi, istəyəcəkmi, o gücə qadirdirmi bu günləri, o qüdrətə malikdir bu günləri? O başqa bir məsələdir, amma mən hesab edirəm ki, ata bilər. Ata bilər və artıq Ermənistan iç yüzünü bütün dünya gördü bu müharibədən sonra. Heç də özlərini məzlum rola girib, özlərini məzlum kimi, yazıq kimi aparan bir xalq deyilmiş olar. Onlar, bayaq dediyim kimi, onların ideoloji xətti onları eləşdirib ki, onlar terrorçudurlar, onlar vandaldırlar, onların yəni fiskal olaraq onların bax düşüncəsi, onların deməli fikirləri bundan ibarətdir. Artıq bu dünya bunu açıq şəkildə gördü. Bax siz bu gün görürsünüz, heç bir ölkə, nə Rusiya, nə digər Qərb və ya Avropa dövlətləri sadəcə olaraq sözdə çox ciddi bəyanat da verə bilərlər, sözdə çox ciddi mesaj da göndərə bilərlər, amma əməli hərəkətdə isə hərəkətə keçmək üçün heç bir addım atmırlar, ciddi bir addım yoxdur hələ ki. Hə, müəyyən siyasi maraqlara görə, hə, öz maraqlarını həyata keçirmək üçün müəyyən bəyanatlarla hər hal idarə edirlər bu idarəsi. Ümumiyyətlə, dünyada yeni bir metodologiyaya keçid var. Əslində bu çoxdan başlayıb və yeni metodologiya, yeni tətbiqlər artıq tədqiqatlarla artıq bu deməli tətbiq ediblər siyasi davranışlara. Bu siyasi də bunu da illər öncə kimlər ki bu belə deyək, liderlik xüsusiyyətinə malik idi, liderlik qabiliyyətli, liderlik bütün xüsusiyyətlərini özündə cəmləşdirən kimlərsə də var idisə, onlar deməli bu yeni metodlardan istifadə edib və bu gün üçün əvvəldən atdığı addımlarla öz uğurlarını qazandılar. O cümlədən Azərbaycanda siyasi hakimiyyətdə onu bacara bildi və bu böyük bir əslində üstünlük idi bizim üçün. Və digər ölkələrə siz baxın, görün həm Gürcüstanda, həm Ermənistanda hansı proseslər gedir. Bu kənara, bu kənardan buna diqqətlə baxanda çox böyük bir əslində bu siyasi mənzərə var burada, açıq bir siyasi mənzərə var burada. Və bunların həmin o siyasi yeni metodların və tədqiqatların əvvəldən duya bilməmələrinin, dərk etməmələrinin səbəbidir. Mən deyərdim ki, onun səbəbidir, amma biz isə o məsələləri tamamilə başqa cür yönəldə bildik və o yönəltmə, siz bilirsiniz ki, insanlar da mühitə tabedir. Elə bir mühit yaratdılar da, yönəltmə mühiti insanları, bəşəriyyəti ümumiyyətlə başladı idarə eləməyə və o idarəçilik sistemində, o idarəçilik dənizindən biz artıq hansı formada üzə bildik, o bizim uğurları necə bizi çıxartdı, biz onu şahid olduq. Ona görə də çox, bu əslində qanıyan deyirəm, sevindirici hal, amma o digər ölkələrdə isə baş verənlər özlərinin siyasi düşüncələrlə öz ölkələrini idarə etmək üçün atdıqları addımların bədəlini ödəyirlər, təbii ki, bu belədir. Amma Gürcüstanın atdığı addımlara Avropanın, Qərbin müəyyən mənada sərt reaksiya verməsi, Ermənistanın isə bir balaca loyaya yanaşması, deməli, bilirsiniz ki, bundan öncəki hakimiyyətdə kim Saakaşvilində içəridədir, amma o Qərbin adamı kimi tanınırdı. Rusiyaya qarşı çox sərt mövqedə idi. Əslində Putinlə tamamilə fərqli bir münasibətləri vardı onun. Amma nəticə nə oldu? Nəticə etibarilə tamamilə yanlış addımları ilə deyirlər ki, Saakaşvili Gürcüstanı demokratik gətirdi, Saakaşvili Gürcüstanı rüşvət toruluq aradan qaldırdı. Amma nəticə etibarilə Saakaşvili indi Gürcüstanın taliyinə baxın siz, hansı vəziyyətdədir. Amma O buna imkan cümlədən vermədilər ki, bunun bütün hamısının qəbahətini Saakaşvilinin üstünə atmaq olmaz axı. Saakaşvili Saakaşvilinin idarəçiliyini bu gün də Gürcüstanda, hətta tək bizim idarəsi, azərbaycanlılar siyasətə tək belə idarəsi müsbət deyilməyə alınır. qiymətləndirirdilər.
Təbii çox ki. demokratiya. Prezidentlik müddəti başa çatan kimi adam kitablarını yığdı yanına. Nə ki əşyaları var prezident aparatından. Paşa-paşa çıxdı, getdi. Yəni bütün bunlar hamısı onlar texniki xırda və olsa belə, pafusla belə demokratik deyək ki, bir şeydir. Yəni biz bunu unutmayaq. Biz hər zaman danışanda bütün dünya bundan danışır ki, məsələn, hər bir adam həm rəhbərliyə hazır olmalıdır, həm də rəhbərlikdən paşa-paşa getməyə hazır olmalıdır. Yəni çox müsbət bir şeydir bu. Müsbət bir şeydir. Biz bunu müsbət qiymətləndirməliyik. Azərbaycana gəldikdə, Azərbaycan qələbələri də, Azərbaycan qələbələri də siz bilirsiniz, hər dəfə danışanda deyəndə deyirik ki, kaş ki zamanında və vaxtında məsələn filan hadisə baş versəydi, bu cür olardı yəni nəticəsi. Biz bu günləri zamanında, yerində o müsbət nəticə aldıq. Çünki artıq Türkiyə dövləti də güclənmişdi. Necə deyirlər, Rusiyanın özünün daxilində çox ciddi proseslər gedirdi. Yox, Ermənistan özbaşına... Yox, yəni ki, Türkiyəni biz gücləndirməmişdik ki. Yəni Türkiyədə, bu təbii Türkiyədə olan proseslər idi. Türkiyədə ağıllı bir lider idarə eləyirdi. Təbii ki, təbii proses ki, deyil ki, təbii ağıllı lider idarə eləyirdi. O prosesin ardınca Azərbaycan siyasəti də var idi. Yəni Türkiyənin hər zaman böyük planları olubdu. O, dərin dövlətin böyük planları paralel olub. Bir siyasi gedişlər vardı orada. Təbii ki, biz də buna necə deyərlər, etiraz etmədik. Biz də buna qoşulduq və qazandıq. Bizim bundan ancaq qazancımız oldu. Təbii olaraq, söhbət bugünlər Ermənistandan və Gürcistandan gedir. Nə üçün Ermənistan kimi bir dövləti yaratdı vaxtı ilə Rusiya? Çünki Cənubi Qafqazda öz mövqeyini gücləndirməyə çalışırdı. Artıq bugünləri Ermənistan Rusiya üçün bir təhlükə mənbəyinə çevrilir. Və istər-istəməz Rusiya mövqələrindən çıxış eləmir. Zatulinin çıxışı da bugün onunla əlaqəlidir ki, nə üçün biz Ermənistana bu qədər nankordular deyir. Nə üçün biz onları elədik? Dövlət kimin yaşamasına şərait yaratdıq? Onu... Bugünləri onlar bizə qarşı çıxırlar Mənət deyir. Xanım, biz indi onu uzun müddət bundan qabaq demiş ki, bu millət nankordur. Onların siyasi hakimiyyəti, yəni biz əslə qalanda... Millət deyirlər ki, bəlkə gücü qarşı... artıq Rusiyada deyil, qərbdə, Amerikada gördüyü hansı üçün. Hansı gücü? Güc, dünya gücləri var və bugünləri Rusiya, necə deyirlər, Ukrayna savaşı ilə bərabər Rusiyanın iflasa, hansısa bir, o necə deyirlər, əvvəlki gücdə olmadığı bir səviyyəyə qədər axı, indirilməsi məsələsi var. Ümumiyyətlə, baxın, ağıllı bir, siz deyən ağıllı bir güc üçün Ermənistanın heç bir siyasi əhəmiyyəti yoxdur. Sizin dediniz ki, bu köhnə, indi mən dedim, axı, yeni metodlar var indi. Siyasətdə yeni metodlar var, yeni davranış qaydaları gəlib. Yaxşı, Ermənistan indi hansı regionda bir gücə malik olan bir ölkədir, təsir imkanına malik olan ölkədir ki, həmən o ağıllı güclər də ondan istifadə edir. Vaxtında Rusiya istifadə elədi, Cənubi Qafqazda siz deyən kimi, istədiyi formada bəlkə indi də qərb istifadə eləmək istəyir. Cənubi Qafqazda öz mövqeyini gücləndirmək üçün Ermənistandan istifadə edir. Ermənistan istifadə üçün yaranmış dövlətdir. Zaten ya Aysalı, onun söhbət ondan gəlir ki, yalnız istifadə edə bilər öz maraqları üçün. Yəni ki, Ermənistan maraqları üçün heç bir şey yoxdur. Amma burada iqtisadi maraqlardan bayaqları danışdıq. Burada görünmür ki, ola bilər ki, Rusiya xəbərdarlıq eləsin. Amma Rusiya bütün iqtisadi potensialını Cənubi Qafqazdan geri çəkməklə əslində həmin dövlətlərdən əlini çəkmiş olur. İstər Gürcüstan olsun, istər Ermənistan olsun. Buna gedərmi Rusiya? Yəni, bu təkcə kiməsə dərs verməkdən ibarət deyil. Bu həm də o bağlılıq. Bir illərin deyil, iki ilin deyil. Bu illərin, on illiklərin ərzində qazanılan bir üsuldur. Ki, iqtisadi asıllığa gəlib çıxarılıb. Sizin yadınızda olar ki, məsələn, SSRİ dağılanda bir müddət bütün sənaye müəssisələri respublikalarda dayandı. Çünki pambığı istehsal eləyirdik, bir yer başqa tamamilə ölkə onu başlayırdı, nə bilim, işləməyə xam maldan çevirirdi başqa bir istehsal məhsuluna və tamamilə bu ölkələr arasında bir iqtisadi bağlılıq var idi, zəncir var idi. Və bu zənciri quran da Rusiya idi, Rusiya siyasəti idi. Ki, imperiya siyasəti idi ki, bu bağlılıq, iqtisadi bağlılıq bu dövlətləri zaman-zaman bir-birindən ayırmasın. Və nəticə itibarilə bir müddət o, necə deyərlər, çətinlikləri görəndən sonra istər-istəməz hər bir respublika özünə uyğun bir yol seçdi. Baxmayaraq ki, Azərbaycan bugün də həmin o istehsal müəssisələrinin bir çoxunu bərpa edə bilmədi. Onları vurdular, sındırdılar, dağıtdılar, elə ağır metallurgiya da var onun içərisində, yüngül metallurgiya da var. Nə olur olsun, o elə bil ki, o sahə, istehsal sahəsi bizdə getdi. Ona görə bugünləri bahatçılıq var, ona görə biz hələ iqtisadi tam
tamamilə təmin olunmamışıq, yəni iqtisadi baxımdan. Amma yenə də xaricdən hansısa mallar gətirilir Azərbaycana. 5 dəfə baha gətirilir, 10 dəfə baha gətirilir, amma gətirilir. Yəni bizim tələbatımızı ödəməyə çalışılır. Amma əslində Rusiyanın qurduğu prinsiplər ondan ibarətdir ki, iqtisadi asıllıq yaransın və dövlətlər ondan çıxmağa, ondan kənara getməyə çalışmasınlar. İndi Rusiya özü iqtisadi asıllığa malikdir. Amma indi də axı danışılır ki, məsələn, 80% Ermənistan iqtisadi baxımdan Rusiyadan asılıdır. Bu ciddi rəqəmdir. Bilirsiniz, mən xanım, sizin deməli, bir neçə il bundan öncə yadınıza gəlirsə Ermənistan-Rusiya münasibətlərinə nəzər yetirindikdə sadəcə bir sözə tutaq ki, xaricdən nazirinin sözçüsünün çox böyük yüksək, demirəm mən, baş nazir və yaxud da ki, kimsə, bu prezidentin, xaricdən nazirinin sözçüsünün belə bir sözü Ermənistana kifayət edirdi ki, öz davranışlarında bir düzən versin. Düzdür mü? Bəli. Rusiyanın. Bəli. Amma bugünkü gün isə o da çox, belə deyək də, açıq formada, ictimailəşmiş formada verilmirdi. Sadəcə olaraq başa salınırdı və yaxud da qulaq vurması verilirdi onlara və onunla da məsələ bitirdi. Amma bugün isə Rusiya görün hansı vəziyyətə gəlib ki, bəyək mən dediyim həmən o metodlar ki, tətbiq olunub, hansı bir vəziyyətə gəlib ki, bugün Rusiya dəfələrlə bəyanət verir və Ermənistan deyir ki, ağıllı ol, amma Ermənistan ağıllanmır. Prezidentlə görüşür, Putinlə görüşür. Putin də görüşür, bəli, görüşür. Yəqin ki, orada müəyyən razılığa gəlirlər. Oradan çıxıb gələn kimi tamamilə hər şey olur. Tamamilə hər şey dəyişir. Çünki biz buradan zəng vurur, Fransadan zəng gəlir ona. Fransadan tutaq ki, Macronla danışırlar, ondan sonra da fikir dəyişikliyi yaranır. Və ya da ki, başqa bir qərb ölkələrindən kimsə zəng vurur. Amma eyni zamanda iki əlin hərəsi bir tərəfdə, bir dövlətin cibində ola bilməz axı. Yəni təbii, bu nə qədər uzun müddət davam eləyə bilər ki? Ermənistan davam edə bilməz. Görürük də Ermənistan vəziyyəti necədir. Bax Ermənistan bugünkü vəziyyəti, reallıq ondan ibarət ki, Ermənistan artıq bayaq dediyim başlanğıcımız dedim ki, isterik bir durumdadır. Yəni bu düzdür, Paşinyan özünü qətiyyətli, arxayın aparmaq istəyir, göstərmək istəyir, çalışır ki, ucur olsun. Və bu günləri hər halda polis zorakılığında olsa, hətta deputatları belə döyürlər orada. Zorakılığında olsa bu hadisələri istəyir ki, yavaş tədricən söndürsün. Hə, bu günləri məsələn bu o kilsə siyasətinin arxasından gələnlərin sayı da demək olar ki, azalır. Çünki nəticə görülmür və heç bir effekt vermir deyənə sayı da azalmağa doğru gedir. Amma bu heç də o demək deyil ki, bu günləri belədir. Sabahları birdən-birə bunun sayı iki dəfə çoxala bilər. Və bu, amma Paşinyan bunu da gizlətmir ki, kilsə əsrlər boyu Ermənistana ancaq geri aparıb. Biz bütün qazancımızı qoymuşuq hansısa torpaqların alınmasına, söhbət bizim torpaqlardan gedir və nəticə etibarilə siz təsəvvür edin ki, bugün 4 kəndlə bağlı söhbət getdi ki, nə üçün Tavuşun 4 kəndi qaytarılır Azərbaycana, onunla bağlı narazılıqlar qalxdı. Amma bütün bunlara baxmayaraq, onun fonunda kilsə bundan sadəcə istifadə edir, hər zaman kilsə istifadə edir və insanlar da lider baxımından kəsatçılıq çəkdikləri üçün gedirlər kilsənin arxasınca. Mən inanmıram ki, bu gündə kilsənin həqiqətən də nüfuzu o qədər olsun. Yoxdur, yəni, əvvəlki qədər olsun. Bilsiz, çünki insanlar da övladlarını müharibəyə göndərmək istəmirlər. Başqa, reallığı dərk edənlər də var axı orada. Ki, reallığı dərk edənlər var orada ki, bax, siz dediyiniz məsələlər, bugün kilsənin dalcı getdirsiniz. Da ki, nəticə etibarilə bunun nəticəsini görməyəcəksiniz və niyə kəndləri verirsiniz? Bu siyasi reallıq da artıq, regionu artıq yeni bir reallıqlar yaranıbdır və əslində bir neçə sənəd də bununla bağlı imzalanıbdır. 10 noyabrda siz bilirsiniz ki, bir sənəd imzalanıb, üç tərəfli. Yəni bunu artıq əməl eləmək üçün Ermənistan imza atıb bu sənədlərə. Yəni, onlar yenə də düşünürlər ki, o vaxt ki, deməli, yaranmış siyasi situasiyadan istifadə edib yenidən biz cəhd eləsək, o vaxt siz bilirsiniz də Moskova yazılan məktublar, deməli, və digər yerlərə Amerika yazılan məktublar, Qarabağ deməli Ermənistanın olsun falan. Siz bilirsiniz də o vaxtları bu şeylər çox olubdu. Ermənistan ictimaiyyət tərəfindən, zəhmətkeşləri tərəfindən belə o vaxtı belə şeylər bəli, var idi. Yazırdılar ki, bəli. İndi bu şeylər, bunlar indi də həmin düşüncədə də dərhal reaksiya verdi. Dərhal reaksiya verdi. Onun üçün bir komissiya təşkil edirdilər, araşdırma göndərirdilər falan elədilər. Və bunlar hamısı o Sovet hökuməti nə üçün darağlı yalançı siyasətin tərkib hissəsi olubdu. Ona yalancı ideologiyanın tərkib hissəsi olubdur. Hə, biz bunu indi bilirik, indi biz Sovet hökumətində arxaya çönüb baxanda yaşamışıq o dövrdə. Arxaya çönüb baxanda nə görürük biz orada? Tamamilə yalancı, tamamilə bərbad bir siyasi düşüncə olubdur.
Lenin'i, indi bu dəqiqə isə Lenin'e özlər hörmət qoymurlar, amma bütün dünyaya ayrılır, Lenin baba falan oldu, Lenin baba falan oldu. İndi bax biz həmin yalancı ideologiya nəticəsində bu. Həmin ideologiya ilə yaşayırlar. Təbii ki, yaşayırlar. Bax, indiki reallıq tam fərqlidir. Bax, indi Ermənistan hara şikayət edir? Bizim ölkə başımız cənab prezident dedi, dedi ki, hara gedirsiniz, gedin kimin yanına gedib şikayət edirsiniz, edin, amma biz istədiyimizi eləyəcəyik. Bu nə deməkdir? Bu artıq o deməkdir ki, yəni siz ağlınızı yığın başınıza. Artıq o dövrdür, artıq o zamandır. Sənədə imza atmasan, bu reallaşdırılmalıdır. Orada bütün layihələr, imza atdığı sənətə o maddələrin hamısı tətbiq olunmalıdır və tətbiq də olunacaq. Bunun başqa yolu yoxdur. İndi hə, Ermənistanda kimsə çıxır durur ayağa deyir ki, yox belə olmaz. Bu tamamilə anormal, tamamilə başı pozuq bir güya revanşist şey, belə hərəkətlərlə güya biz təzədən başlayırıq, amma ki bunun mənası yoxdur. Necə ki yaratdılar vətən namını, tavış hərəkəti nə oldu? Kətlər qaytarıldı. Yəni sizin istəyinizlə deyil, artıq burada diktə edən tərəf var. Regionun artıq tamamilə davamlı inkişafının, sabitliyin yaranması üçün, iqtisadi layihələrin işə düşməsi üçün, dünyanın yeni dizaynində bu regionun hansı rolu varsa, həmin regionda o rolla da bu geriləcək, bu tək bu yaxın zaman üçün həyata keçirilən yol deyil ki, bu uzun müddətdə hesablanmış bir yoldur və o yol davam edəcək, o proseslər də həyata keçəcəkdir. Bunları mən hesab edirəm ki, bu atımları atmaq, qoy, təbii ki, bizim üçün sərf edir o, bir-birlərini qoy, ölkədə bir-birlərini dilsinlər. Əslində, onu biraz da zəifləməyi bizə sərf eləyir əslində. Nədir eləsində? Bizim üçün maraqlı olan məsələ nədir? Biz necə ki, indiyə qədər o yaranmış proseslərdən, bizə yaranmış şanslardan, tarixi şanslardan, necə ki, biz məharətdən istifadə eləmişik, müdrikçəsindən istifadə eləmişik. Bundan sonra da bizə lazımdır ki, həmin məsələlərdən məharətcə, müdrikdən istifadə eləyib və öz övrətimizin maraqlarını gövrətimizin qüdrətini biraz da möhkəmləndirir. Bizə bu lazımdır və biz də bunu eləyirik. Hə, kim hansı formada hərəkət edir, addım atır, atsın. Siz bayaq dediniz ki, Saakaşvilini belə, amma Saakaşvilini demokratik olsun Saakaşvili. Amma demokratik, haradan öyrənmiş demokratiyanı? Amerika onu qurdu. Mən demokratiyanın beşiyəm, özünü anlandırdı. Amma bu Avropa ölkələri, Amerika, Qərb, tutaq, düzdürmü? Və gəldi, onların tətbiq etmədiyi demokratiyanı öz ölkəsində tətbiq etdi. Aşırı demokrat, demokratiya prinsipləri çox qəliz və mürəkkəbdir. O işte, gəldi aşırı formada tətbiq elədi güya öz aləmində. Nəticəsi nə oldu? Gürcüstanın yarısı bir riski yoxdur. Özü bu son zamanlar olub. Hətta Rusiya ordusu Tiflisin özünə yaxınlaşmır. Saakaşvilini özünü götürmək istəyirlər ondan. Və nəticə bu oldu. Ya bəs haradaydı Amerikanın demokratiyası? Gəlib kömək eləyərdi, qoyardı, öz qoşunlarını göndərərdi. Bu cür məsələlər var. Orada diplomatiya çox mürəkkəb, siyasət çox mürəkkəb bir elmdir. O elmdən başa çıxanlar məşğul olmalıdır.